Helen Mirren bu məsələ ilə Woman in Gold filminin çəkilişi zamanı maraqlanmağa başlayıb. Filmdə Holokost zamanı onun ailəsindən oğurlanan sənət əsərlərinin bir hissəsinin geri qaytarılmasında nailiyyət əldə edilməsindən danışılır. And it is a story that is not made possible without this incredible. Bu hekayə gözəl ölkə Amerika Birləşmiş Ştatları olmadan alınmazdı. Bu hekayədə Birləşmiş Ştatların bütövlüyündən və gücündən danışılır. Of the United States. Senatda keçirilən dinləmələrə sədrlik edən Texasdan respublikacı senator Ted Cruz'la birlikdə Oscar mükafatına layiq görülmüş aktrisa da oğurlanan sənət əsərlərinin sahiblərinə qaytarılması yollarını müzakirə edib. It's a terribly sad fact that more than 70 years 70 ildən sonra Holokost qurbanları və onların ailələrinə məxsus əşyaların geri qaytarılmasına dair qərarın hələ də qəbul edilməməsi olduqca kədərli haldır. Şəffaflığın olmaması və hüquqi məhdudiyyətlər miraslarının indiyədək sahiblərinə qaytarılmamasına səbəb olub. Onlardan biri də Simon Goodman'dır ki, babasının kolleksiyasının qaytarılması üçün 20 ildir mübarizə aparır. Fritz Goodman was murdered in Theresienstadt. Fritz Goodman 1944-cü ilin aprel ayında Theresienstadtda qətlə yetirilib. 1994-cü ildə atam vəfat edəndən sonra mən onun atasından qalan kolleksiyanın axtardığını, lakin axtarışlarının uğursuz olduğunu öyrəndim. Quest to regain his own father's dispersed collection. Əsas maneələrdən biri oğurlanmanın həyata keçirildiyi vaxtla geri qaytarılma tələbinin arasındakı zamandır. Lakin vəkillər Holokost zamanı törədilən cinayətlərin hüdudsuz olduğunu deyirlər. Just like the prosecution of genocide. Qanunda soyqırımın ittiham müddəti ilə bağlı məhdudiyyətlər olmadığı kimi, soyqırım kampaniyası zamanı yağmalanmış sənət əsərlərinə də eyni münasibət bəslənməlidir. Hər iki partiyanın dəstəklədiyi Holokost yağmalanmış əsərlərin qaytarılması aktı nasistlər tərəfindən müsadirə edilmiş incəsənət əsərləri üzrə iddialara vaxt məhdudiyyəti və başqa prosedur maneələr şamil edilməməsini tələb edəcək. Vaşinqtondan Nərminə Cavalqızı, Amerikanın səsi.